Salam dostlar, xoş gördük hər birinizi Elvin Mirzəli kanalında. Bugün söz verdiyim kimi sizinlə bir yarışma... Bugün sizinlə bir yarışma keçirdəcəyik. İlk öncə yarışmadan əvvəl istəyirdim sizinlə bir cins haqqında danışaq, cins toyuq. Haqqında danışaq, sizə dediyim kimi yeni bir cins toyuq haqqında danışacaq və başlıqdan da bəlli olduğu kimi bu heyvan, bu toyuq cinsi çox fərqli, qəribə bir rəngdə yumurta yumurtluyur. Yəqin ki, yumurta göstərəcək indi. Bildiyiniz kimi mavi yumurtlayan cinslər var idi və Azərbaycanda tanınmışdı. Amerikuana, Arakuana, İxuyuluy. Bundan əlavə Legbar cinsləri var idi. Amma yaşıl və mavi yumurtadan başqa Karichnevi, yəni şokolad rəngi. Hə, qəhvəyi. Nə göstərəsən? Demək, bəli, Karichnevi rəngdə, şokolad rəngində yumurtu yur bu cins. Qəhvəyi yumurta. Bəli, qəhvəyi. Ən tündü, bu ən tündü. Yumurta, bəli, ən tündü. Baxın dostlar, qəhvəyi rəngdə, şokolad rəngində bir yumurta. Bəlkə də bu haqda eşidənləriniz var idi, görənləriniz, ayca. Ay, sağ ol. Elə bir kinderdir, şokolad rəngində. Dostlar, demək, bu cins gördüyünüz kimi qəhvəyi rəngdə yumurtuyur. Və sizə deyim ki, ilk öncə Şahin qardaşa minnətdarlığımı bildirirəm göndərdiyi bu yumurtalara görə. Şahin qardaşın çox gözəl cins maranları var. Bundan əlavə Brest və digər cins heyvanlar var. Sağ olsun, bizə 4 ədəd yumurta göndərdi videomuz üçün və deyim ki, bu yumurtaları inşallah yarışma eləyəcəyik. Qalibimizə verəcəm 4 dənə bu yumurtanı. Maran yumurtası demək olar ki 95-100% mayalıdır. Çünki mən Şahin qardaşına elə almışdım yumurtalar, başqa cins. Yəni, hamısında mayalı çıxmışdı. Təşəkkür edirəm və özüm də əlavə olaraq 6-8 yumurta əlavə eləyəcəm bu yumurtaların üstünə. Orada olacaq astralop yumurtası, orada olacaq orpington yumurtası, orada olacaq pompon abrigen yumurtaları. Qarışıq yumurta verəcəm ki, bir toyuğun altına yığılacaq qədər yumurta olsun. Ola bilər, amerikana da əlavə eləyim. İlk öncə dostlar, bu maran sortu haqqında danışaq. Videonun sonunda, hətta sonunda yox, elə indi Şahin qardaşın heyvanlarını mən sizə göstərim və ondan sonra bu haqda danışaq.
Star, Şahin qardaşın heyvanlarını gördünüz. Deməli, bu sort, dostlar, bu maran sortu fransız sortudur. Və gördüyünüz kimi də yumurtaları göstərdiyim kimi də kariçnevi rəngdə yumurta yumurtluyur. Və deyim ki, bu yumurtaları bəlkə fikir verdiniz, bəlkə yox, bir də göstərək. Burada yumurtaların rəngi bir-birindən fərqlənir. Biri biraz açıqdır, digəri daha tünddür. Görürsünüzmü? Bir-birindən fərqlənir. Bu niyə belədir? Maran cinsləri, demək, maranın belə deyək, qiyməti onun yumurtasının tündlüyünə görə dəyişir. Maranlar var, məsələn, bəlkə gəlmişsiniz internetdə araşdırsa baxarsınız. Maran var, Black maran var, Black Cooper maran var. Bu maranların yumurtalarının rəngi, tündlüyü bir-birindən fərqlənir. Və bu 9 ballıq şkala ilə ölçülür rəngləri. O şkala ilə bu belə deyək, maranın keyfiyyəti özünü göstərir. Yəni maranın keyfiyyəti onun yumurtasının tündlüyü ilə ölçülür, belə deyək. Və Şahin qardaşda da maşallah 9 şkalaya qədər, hə mənim balam, orada toyuqları biz hədiyə verdik də, keçən dəfə yarışma keçirtmişdik, sibraytlar idi, hədiyə verdik. Hə, aparmışıq onları. Cüzələrimiz böyüyür, maşallah. Hə, dediyimiz kimi, tündlüyü ilə maranın keyfiyyəti, yəni maranın, belə deyək də, keyfiyyəti onun yumurtasının tündlüyü ilə olsun. Tündlüyü ilə seçilir. İstəyənlər, əgər bu cinsdən sizdə yoxdursa, istəyənlər olarsa Şahin qardaşla əlaqə saxlaya bilərlər. Bu sortu əldə eləyə bilərlər. Və mən bilmirəm, dadmamışam, amma deyilənə görə əti də çox gözəl, dadlı olur. Yəni, bu sortdan da saxlamağa dəyər. Əslində, belə deyək, təsərrüfatınızda bu sortda heyvan saxlasanız, turşuydu, hə, bu sort heyvanı da saxlamağa məncə dəyər və həm də fərqlilik olacaq. Evdə övladlarınız üçün fərqli bir rəngli yumurtalar olacaq. Və bu arada deyim ki, mən şəxsən istəyərəm bu cinsdən saxlayım. Niyə? Novruz bayramında mavi, kariçnevi yumurtalar süfrədə uşaqlar üçün çox əyləncəli ola bilər və deyim ki, heç də rəngləməyə ehtiyac qalmır yumurtaları. Belə dostlar, indi isə dediyimiz kimi yarışma, həmişəki kimi bu videonun altına koment yaz, koment yazanlar ad, soyad və ata adını zəhmət olmasa yazsınlar. Koment yaza bilərlər, komentin axırında bunu qeyd eləyə bilərlər. Heç bir problem yoxdur. Hər hansı bir sağ ol mənim balam. Hər hansı bir koment yazıb arxada ata adı, ad, soyad, ata adı yaza bilər və bir daha dilimdə dolaşdı. Bir daha vurğulayım ki, əzizlərim, mən nəyə görə bunu istəyirəm? Bəzi dostlar irad bildirirlər ki, daha doğrusu nəyə lazımdır? Ona görə lazımdır ki, əzizlərim, mən user adlarınızla sizi tanıya bilmirəm. Siz qalibləri ən axırda mən vəsiqələrin tələb eləyirəm və vəsiqə ilə tutuşdurub ondan sonra hədiyələrini verirəm. Ona görə də mənə ad, soyad, ata adı mütləq lazımdır. Dediyim kimi, 2-3 gün sonra bu videonun altındakı komentlər arasında random keçirdəcəyik, random şəkildə qalibimizi seçəcəyik və qalibimizə 4 dənə maran yumurtası və 13 ədəd deyək də, 13 ədəd toplam yumurta verəcəyik və onun 4-ü maran, digərləri isə astralop, orpington, pompon, aborigen və amerikuana yumurtaları olacaq və inşallah toyuq altına qoyub çıxardarsınız və xeyrini görərsiniz Allahın izni ilə.
Belə əzizlərim, sizinlə sağollaşırıq növbəti videolarımızda. Nə göstərməlisən? Ah, maşallah, gimnastikaya gedib təzə hərəkət öyrənib. Hə, onu sizə göstərmək istəyirdi. Belə əzizlərim, növbəti videolarda görüşərik. İnşallah bizim tam fərqli videolarımız olacaq. İnşallah birinci gündə sizinlə tam fərqli bir video ilə qarşınızda olacaq. Bugünlük isə bu qədər. Mələk. Bugünlük isə bu qədər. Bu 4 dənə yumurta və digər dediyim cins yumurtalar öz sahibini gözləyir. Yəqin ki, bazar günü və ya birinci gün yenə random vasitəsilə canlı yayımda yarışmamızı keçirmiş olacaq. Komentlərinizi gözləyirik. İnşallah ki, bunlardan gözəl cücələr çıxar.